Şərq Qızıl Bazarının təqdimatında toyumuz başladı. İzləyicilərimiz elə toya getməmişdən öncə qeyri-adi bir ab-havanın şahidi olduq. Bəyimiz, gəlinimiz təsadüfə bax ki, Rasim qardaş, şəkil çəkdirirlər, fotosesiya edirlər. Salam qardaş, necəsiniz? Xoş gördük. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin. Xoş gördük sizi. Sağ ol. Maşallah, yaraşırsınız bir-birinizə. Çox sağ ol. Adınız neydi? Adım Etibar. Etibar, xanımın? Türkan. Türkan xanım. Qohumsuz yoxsa? Yox, heç. Necə oldu tanış oldunuz? Etibar qardaş, istərdim o tanışlıq haqqında elə toy verilişi vasitəsilə tamaşaçılarımıza öz sevginizi necə etiraf etdiniz? Necə oldu tanış oldunuz? Necə oldu evdə ailədə dediniz ki, mən Türkan xanımı görmüşəm, xoşum gəlib, yəni onu mənə almalısınız. Necə oldu bu? Məktəb vaxtından eyni məktəbdə oxumuşuq, oradan tanımışıq. Bir sinifdə oxumuşuz, hə? Xeyr, məndən iki sinif aşağı oxuyub, məktəb vaxtından. Məktəb vaxtından sevgi yaranıb. Bəli. Necə oldu sevginizi Türkan xanıma? Siz dediniz. Elə özünə dedim. Özünə dediniz, o da hə dediniz. Bəli. Necədir, xasiyyəti yaxşıdır? Yaxşı. Belə yaxşı xasiyyətdir, yoxsa ağır xasiyyəti var? Normal. Normaldır. Bizim şəhidimiz Mayıs qardaşımızın qardaşıdır. Qardaşımız bir söz dedi ki, məktəbdən sevmişik. İlk, onların ilk körpə, saf sevgiləridir. Allah xoşbaxt eləsin sizləri. Bir-birinizi başa düşün. Sözsüz ki, sizin artıq qardaşınızı bütün Respublika tanıyır. Bizim hər birimizin bir can borcumuz var ona. Mayıs Yaqubov oxuduğu 2 nömrəli tam orta məktəbə gəldik. Elə bax, görürsünüz, bu məktəbdə oxuyubdur. Qürur verici bir şəhidimiz haqqında söhbət edirik. Mən dərs demişəm, deməli, çox gözəl, ağıllı, dərəkalı, o qədər vətənpərvər bir şagird idi ki, nəinki bir neçə fənni, bütün fənlərdən 5 qiymət alırdı. Keçək Mayısın oxuduğu sinifdə də tanış olaq və beləliklə Mayıs haqqında geniş, ətraflı məlumatı əziz izləyicilərimiz, biz siz tamaşaçılarımıza məsələ toyumuz vasitəsilə təqdim edirik. Yaqubov bizim qəhrəmanımızdır. Biz onun kimi olmaq istəyirik. Biz onunla fəxr edirik. Şəhidlər ölməz, vətən bölünməz. Bizim şəhidimiz məsələ bu sinifdə, bu partada əyləşib, burada
dərs alıbdı. Qəhrəman şəhidimiz, Allah sənə rəhmət eləsin. Torpağın, məkanın cənnət olsun. Hoş gəlibsiniz. Həmişə belə bizim ellərdən xeyir işlərə gələsiniz. Bəyimizin atasısınız. Bəli, mən bizim şəhidimizin də atasısınız. Şəhidimizin şəhid. Allah şəhidimizə rəhmət eləsin. Bir daha hoş gəlibsiniz. Minnətdaram. Hamınıza belə xoşbəxtlik arzum olam. İnşallah xoşbəxtlik oynayın. Nə qorxadınız oynayın. Oynamaq istəmiş, hə? Mən o qadını qoyacağım, qadını qoyacağım mayısın nəvəmə. Bəli. Onun sürətində oynayacağım. Allah qoysa, əhd eləmişsiniz ki, nəvəniz olsun, maizin adını qoyasınız və onun boyunda oynayasınız. İnşallah, inşallah. Getdiyi yerdə də qaynənəsinin, qaynənəsinin, qaynatasının üzünü ağartsın. Nənə kimi başa salmışsınız, hər şey, hər şey, hər şey təbliğat edin. Məsəlçün, nə dediniz? Dedim, böyük-böyük kimi, kiçik də kiçik kimi, hər şeyin yeri var. Hə, özü ata qaynatanız ata kimi hesab edilir. Qaynananı da ana kimi hesab edilir. Orda nənə var. Nənəni də mənim yerim kimi hesab edilir. Mənə nə tər hörmət qoyursan, ordakı terli nəniyə də mənə hörmət edənin kimi elər. Biz bəyimiz gəlir. Yol verək bəyimizə. Və o həyəcanlanlar gəldi. Bəyimiz öz sevib seçdiyi xanıma yaxınlaşır. Allah xoşbəxt eləsin. Belə gözəl günü, belə gözəl anları çəkib siz tamaşaçılarımıza Dünya Televiziyası vasitəsilə əziz izləyicilərimiz təqdim edirik. Oğlu qızlı olsun, çox sağ olun, təbrik edirəm. Oğlan evsiz, qız evi. Mən oğlan evliyəm, mən onun bibisiyəm. Hə, elçiliyə gəlmişsiniz yəqin, iştirak edəm. Yox, mən burada olmamışam, mən Rusiyada olmuşam. İnşallah böyük toyunu nəvəsi olsun. İnşallah Allah qoysun. Nəvə, oyal, o baxışın. Bəli, həyəcanla. Hə, həyəcanla sevindiyimdən, çünki qardaşımın oğlu evlənir. Oğlu qızlı olsunlar, xoşbəxt olsunlar. Gün o gün olsun ki, gələn bu zaman qucağında uşaqları olsun. Deyir o Moskvadan gələnlər pulludur, yaqın yaxşı yazdırar. Dollarla i̇nşallah, yazdırar. İnşallah, amin inşallah. İnşallah, Allah qoysa, Allah Niyə ağlayırsan? Niyə kövrəsən? Səhmə dərdən. Ay can. Sevinç göz yaşları, hə? İnşallah tez-tez gedər, gələr, gedişli-gəlişli olarsın. Bəli, əziz dəyizlərimiz, nənə
nene hazırda çövrəlibdir. Can nene. Baba hazırda oğlan evindeyik. Elə toyun da ləzzəti, ab havası burada bizim aşbaz dayıların gözəl kebablar çəkməsidir. Ay usta, salam mələki. Həmişə belə toyda. Usta iş başından, necəsiniz? Hoş gəlmişsiniz. Belə sizi xoş gördük. Baxıram, deyir o, əladır, əla. Nə fərdir burada? Burada nə deyir? Heç canına sağ, kebab qanlı, yiğit qanlı. Maşallah, veren Allah'a şükür edin. Neçə idi bu işlə məşğulsunuz? 35 il var. 35 ildir. Neçə kiloluq dananın ətindən bu kebab hazırlanır? Burada haradasa bir 250 kuzulardan. Nə qədər qonaq var? Sizə nə qədər qonaq deyirsiniz? 550. 550 nəfər qonaq olacaqdır. İnşallah ki, çox gözəl bir şəkildə qonaqların xidmətində olarsınız. Maşallah, hər şeyin başında evləyəsiniz. Əlinizin duzu var? Var, var, var. Yiyənlər dadına baxacaq da, hə? Yani bu sizden istifade edilir, elimizde, obamızda, azamızda, hamıya xoşbəxtlik arz edilir. İnşallah. Her bir evde deyil, gülmək xoşbəxtlik olsun. İnşallah. Eləcə də bu kapıda bəyinə gəldik, xoşbəxtlik olsun. Qoy mənim bu qaynatamın öyüdü, belə həyatə məşələ davam edilsin. İnşallah, bu evin ailənin yeznəsisiniz, hə? Bəli, bəli. Yeznə kimi nətər yeznəsiniz, hə? Başardığım ha? Budur mənim, nə deyilsin? Bacanaq var? Yox, tək. Adla evin tək yeznə, onda bir evin oğlusuz da. Bəli, bəli. Onda ata ocağındasınız. Sağ olun, sağ olun. Yox, mənim özümün yurdum var. Hə, İki oğlum, bir qızım da var. İnşallah, Allah sağ olun. Nəvə var? Yox, yox, hələ körpəli uşağım. Bəs yaxşı, bu atalar gəlini seçəndə, evə gəlin gətirəndə, oğul evləndirəndə, ən çox qızda, xanımda nəyə diqqət edirlər? Əlbəttə ki, mədəniyyəti, mərifəti qanacağı, bizim elin ələti olur. İnşallah. Hə, biz də deyirik ki, əyəqi, səyəqli başlı dövlətdə olsun. Bəli, bəli. Xeyir uğur olsun. Siz də xeyir dua verin. Qoy, mənim qardaşımın gözü aydın olsun. Həməsə bu həyata toya gələk. Sizin də çəkənə belə kameralarınız belə istərə çəkilsin. Sağ olun, təbrik edirəm. Mübarək olsun, yar-yanlardan olsun. Amin, amin. Ha, yar-yanlardan olsun. İnşallah. Bəli, əziz nəzərlərimiz, toyumuz davam edir. Və burada gözəl ab-hava görəm. Məlim, necəsiniz? Sağ olun, sağ olun. Kimi axtarırsınız? Elə öyəsin. Neyiniz? Xoşbəxt olsunlar, oğlu qızda olsunlar. Qoy qardaşım önündə həmişə belə toy sədalar gəlsin. Siz nətərsiniz? Nətər dadı var? Nətər dadı? Baxırsan mı? Nə bilim, baxmaq istəyərdim də, ağrın alım. Ağrın alım deyirlər, yoxsa? Dərdin alayım. Çox dadlı, super, əla kebabdır. Deyirəm, belə oğullu qızda olsun, xoşbəxt olsun, yar-yanlardan olsun dərdin alayım. Reyhan mənim qaynımın qızıdır. Qaynımın qızıdır, Mahmet Başdoğludur, qaynənəmin. Bəli, bəli, görsən, əlad, ağaç da kisə yatıb, inşallah səhlənir günü gündən bizim rayonumuzda. Çəkirsən. Gedə çəkək də. Nə pişirmisən, nə hazıramızda? Nələr, nələr. Nələr, nələr. Mən istərdim ki, bu yeməkləri təqdim edəsiniz. Bax, bu nə yeməkdir, bunun adı nə gedir? Bax, bu yeməkdir. Bu çəpiç pörtləməsidir. Nə pörtləməsi? Çəpiç. Çəpiç. Bu yəni çəpiç ətidir, hə? Hə, bildiyimiz o çəpicin ətidir. Hə, hə. Bunun içində nələr daxildir? İstərdim ki, göstərək. Nələr daxil olub? Bir dənə göstərək istərdim. Bəli. Baba, bu yeməyə nə daxil? Şirin bibar, acı bibar, soğan, qara iç tut. Aha. Hə. Su da töyməmişəm. Heç bir şey öz yağında hazırlanır. Öz yağında, öz yağında. O yeməklərdə çəpiç bismisdə, hə?
Bəh, bəh, bəh. Bəs bu nədir? Bu da yarpaq dolmasıdır. Yarpaq dolmasıdır, ha? Nə gözəl, nə qəşək. Bəli, əziz izləyicilərimiz, elə toyumuz düşdü məni boğdu. Elə toyumuzun da gözəlliyi budur ki, qazan yeməkləri necə deyirlər, odunda bişir, özü də odun. Sən odunla dərdin alın. Mənim necəsiz? Hoş gördük. Çox sağ olun. Həmişə belə gözəl gündə, yerdə obada görsən. Təşəkkür edirəm əzizim. Allah mübarək eləsin. Həmişə elimizdə, obamızda, bütün Azərbaycanımızda, müzəffər Azərbaycanımızda bax bu kimi toy mərasimləri olsun inşallah. İnşallah. Siz də xoş gəlmisiniz. Qərbin qeyrət qapısı olan Qazağa və mənim doğulduğum bu Daşsalahlı kəndinə. Təbii ki, bugün bu ocaqda Azərbaycanımızın qəhrəman oğlu qanı ilə, canı ilə tarix yazan Mayıs Yaqubovun, bax bu doğulduğu bu evdə, ocaqda onun qardaşının toy mərasimi olacaq. Siz də çox xoş gəlmişsiniz. Çox sağ olun, var olun, təşəkkür edirik. İnşallah sizlər də iştirak edirsiniz burada. Elvar müəllim də burada təşrif buyurubdur. İnşallah boyumuzun başçısı çox hörmətli Rəcəb müəllim Babaşov da bu gözəl gecəmizdə iştirak edir. Ümumiyyətlə, xalqımız, elimiz, obamız bu gözəl gecədə, bu gözəl gündə iştirak edirlər. Siz də xoş gəlmişsiniz. Bizim də inşallah borcumuz, işimiz odur ki, belə gözəl toylar çəkək, el şənlikləri çəkək, tamaşaçılarımıza təqdim edək. Amin, çox təşəkkür edirəm. Sağ olun. İnşallah sağ söz sənət olan Qazaq elində. Qazaq olsun. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. İnşallah Yıldar müəllim ardadır. Yıldar müəllim də burada. Gedək görüşək də Yıldar müəllimdən. Olar mı? Əlbəttə olar. Xoş gördük sizi. Necəsiniz? Çox təşəkkür edirəm. Başına dönəm. Yıldar obada görüşək. Həmişə olduğu kimi bizim doğma kanalımız rəhbərlik başda olmaqla bütün Qazaq mahalı adından, Aksdafa Qazaq elobası adından hər birinizə təşəkkür edirəm. Var olun, hər zaman var olun. Allah Taala sizə uzun ömür, can sağlığı nəsib eləsin. Doğma torpağımda sizi gördüm, şad oldum. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yaşasın torpağımız, yaşasın vətənimiz. Çox təşəkkür edirəm. Hər şeyə görə minnətdaram. Bir Nisandan sonra inşallah xoş gəlin. Sağ olun. Bizim şəhidimizin atasıdır. Mahis müəllimin atası, bəyimizin atasıdır. Biz də o boyda yolu sevə-sevə gəlmişik ki, gözünüz aydın olsun. Mən əziz qardaşım Sahib İbrahimova təşəkkür edirəm. Mənə dəvət etdiyinə görə biz hər zaman sizlərin yanındayıq. Çünki siz bir şəxsiyyət olaraq bu Eldabada hörmət qazanmışsınız. Bizim də nə borcumuzdur? Səsimizi hədiyyə eləmək analara, bacılara, gözəl insanlara. Var olun qadası. Təşəkkür edirəm. Allah sizdən razı olsun Eldar müəllim.
izleyicilerimiz, toyumuzun sponsoru Şərq Qızıl Bazarıdır. Yeah. Qızıl Bazarı dəbdəbənin parlaq ünvanı. Getdiyiniz məclisdə bütün diqqətləri üzərinizə cəlb etmək istəyirsinizsə, əminliklə yolunuzu burdan salın. Müştəriləri hər zaman yepyeni təkliflərlə sevindirən Şərq Qızıl Bazarı fərqli qızıl zinət əşyaları ilə ixtiyarınızdadır. Həm də yüksək keyfiyyət və sərfəli qiymətlərlə. Bilin ki, 3 zaldan ibarət Şərq Qızıl Bazarında 50-dən çox yerli və xarici qızıl brendləri fəaliyyət göstərir. Burada hər yaşa və hər zövqə uyğun kişi, qadın, uşaq üçün münasib qiymətə, ürəyiniz istəyən zinət əşyasına rast gələ bilərsiniz. Təmir, hədiyə üçün sifarişlər, kompakt lazer aparatı da var burada. Hələ bu harasıdır. Şərq Qızıl Bazarının 2-ci mərtəbəsində Yellow Bank vasitəsilə 15 dəqiqə ərzində 6 aydan 48 aya dək ilkin ödənişsiz kredit də əldə edə bilərsiniz. Müştərilərin rahat alış-veriş etməsi üçün 3 saata qədər ödənişsiz parking xidməti də mövcuddur. Tələsin, Şərq Qızıl Bazarının möhtəşəm endirimləri hələ də davam edir. Qramı 77 manatdan başlayan bir-birindən nəfis zinət əşyaları sizi gözləyir. Gəlin, arzuladığınız zinət əşyasına sahiblənin və könül xoşluğu ilə gəzdirin. Ünvan Xətai Prospekti 15, əlaqə nömrəsi 010-300-0794. Şərq Qızıl Bazarı, dəbdəbənin parlaq ünvanı. Şərq Qızıl Bazarının sponsorluğu ilə toyumuz verilişi reklamlardan sonra davam edəcək. Şərq Qızıl Bazarının sponsorluğu ilə toyumuz verilişi reklamlardan sonra davam edir. Etibar Cəlimoğlu, siz Türkan Aydın Qızıl'la nikah bağını qədəm qoymağa hazırsınız? Türkan Aydın Qızı, siz Etibar Cəlimoğlu'la nikah bağını qədəm qoymağa hazırsınız? Bəli. Etibar Bey, Türkan Hanım, xahiş edirəm, razılıqlarınızı imzalarınızla təsdiq şəhid anası kimi bir evinizə gəlin gəlir, oğul evləndirirsiniz. İstədim ki, öz hisslərinizi bizim tamaşaçılarımızla bölüşəsiniz. Mən heç nə bunlara xoşbəxtlik arzulayıram. Arzum budur ki, gələn il bu zaman mənim evimdə oğlan səsi gəlsin. İnşallah. Deyə bilmirəm. Sizin həyat yoldaşınız az öncə söylədi ki, inşallah bir oğlu olsun. Allah adını qoysa, Mayıs qoyacaq. Allah qoysa Allahın köməkliyinə inşallah. Olun, belə bir gözəl. Elə Mayısın da bir yaşında sizi dəvət eləyəcəm, çəkərsiniz. İnşallah, inşallah Allah qoysa. Mayıs kimirə qoy bir belə nətər qəhrəman bir oğul olsun. İnşallah. Həmişə elə Mayısın fəxr eləyək.
Aynen, Allah xoşbaxt eləsin. Həm gələn güzel günlərdə görsən. Çox sağ ol. Çox sağ ol. Allah xoşbaxt eləsin. Riyalardan olsun. Bu qəbrəm isə çoxdan olsun. Tarixi bir ocaqda təbii ki 30 il həsrətində olduğumuz Azərbaycanımızın üzüv başı olan Qarabağımıza Cənab Ali Başkomandanımız başda olmaqla müzəffər ordumuz qanlarıyla, canlarıyla tarix yazan maislərimiz, azadlarımız və digər Azərbaycan oğlanların qəhrəmanlığın sayəsində Qarabağımızda Azərbaycanımızın üzük qaşı olan Şuşamıza qovuşmuşuq. Çox şükürlər olsun bu günümüzə. Var olsun anamız Azərbaycan, var olsun qüdrətli Azərbaycan, var olsun müzəffər, qalib Azərbaycan. Qarabağ Azərbaycandır! Və bugün sevə-sevə şərəf duyaraq bax bu ocaqda doğulan Azərbaycanımızın qəhrəmanı, bütün Azərbaycanımızın oğlu olan, evladı olan, baş tacımız olan Mais Yaqubov ocağına onun qardaşı əzizimiz Etibar bəyim və bugündən zövcəsi olacaq, ömür gün yoldaşı olacaq Türkanə xanımın tarixləşən, əbədləşən bir gecəsinə təşrif buyurmuşuq. Allah mübarək eləsin, deyilən və deyiləcək xoş məramlı təbriklər və gəlimizin şəninə, şərəfinə təbii ki söylənəcək. Bugün mənimlə bərabər çox hörmətli Azad müəllim, televiziyamız bu möhtəşəm gecəmizi, bu möhtəşəm toyumuzu təbii ki çəkir, lenti alır. Qazaxların icra hakimiyyətinin başçısı Cənab Rəcəb Babaşovun adına. Onunla bir yerdə bu məclisdə iştirak edən hüquq mühafizə orqanları adına, eləcə də bütün qazaxlar adına sizə bu məclisə xoş gəlmişsiniz deyirəm. Bütün qazağımızın, bütün Azərbaycanımızın göz aydını olsun. Çünki biz elə bir ocaqdayıq ki, hər birimiz bu ocaqda iştirak etməyimizlə fəxir duyuruq. Çünki bu 44 gündə Ali Başkomandanımızın rəhbərliyi ilə düşmənə ağır zərbə vurmuş şəhidlərimizdən biri olan Mais balamızın ocağındayıq. Edar müəllim, görürsünüz mü? Ay ömrüm günümü bizim əziz sevimli bacılarımız, Cənan xanım və Natavan xanım da və burada əyləşən ana bacılarımızın hamısı sizin qeyfanınızda çox sevimlər. Hər vaxtınız xeyir olsun, analar, bacılar, bugünə sevinən insanlar, hər birinizi xoş görürüm. Allah bəyimizi, gəlinimizi xoşbəxt eləsin. Allah Taala şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin əllərindən öpürəm. Var olsun o analar, evlatlar gətirdilər dünyaya. Sahib qardaşım, Azərbaycanımızın sevgilisi Sahib İbrahimov. Nə lazımdır dedi, sadəcə mən o təbrikə qoşuluram. Onları mən təkrar edirəm.
vaxtınızı çox almaq istəmirəm. Və Azərbaycanımızın gözəl sənətkarı Rasim Hüseynov, xoş gəlmişsən. Dünya sənin, dünya mənim, dünya heç kimin. O mahniyə görə sənə təşəkkür edirəm. Rüya, yalanmış, kərənfil güllər saymaq ona bitmir. Səni unutmaqdan ötürü. Bu insanlar tanısın ki, sən böyük müzikçisən. Amma sən misyan odur ki, sən bilirsən vətən nə deməkdir, vətənin qeyrətli evlatları nə deməkdir. Ona görə burada sən təşəkkür edirəm. Mağarı. Burada görürsünüz kişilər əyləşibdir. Burada isə xanımların mağarıdır. Və xanımlar əyləşibdir. Sahib müəllim, necədir əhval-ruhiyyə? Əhval-ruhiyyə çox gözəl. Siz olan yerdə necə ola bilər Azad bəy? Təşəkkür edirəm. Rasim müəllim olan yerdə. Bəli, Eldar müəllim olan yerdə. Və dəyərli musiqiçilərimiz. Bəli. Sahib müəllim, əziz izləyicilərimiz, toyu gözəl oxudu, toyu gözəl apardı. Qonaqları necədirlər? Yüksək səviyyədə təqdim elədi. Çox sağ olun, sizə də çox. Əla, möhtəşəm bir toyla, məhz Qazağın Daş Salahlı kəndində, bəli, sizin doğulub boya başa çatdığınız bir kəndlə evdə. Bu qəhrəman evladımız, qəhrəman oğlumuz Mayıs Yaqubovun doğulduğu ocaqda. Bugün biz onun qardaşı Etibar bəyin və onun xanımı, Türkanə xanımın toy günüdür bugün. Allah, Allah sizə can sağlıq etsin ki, təşrif buyurdunuz, bu gözəl günümüzü tarixləşdirirsiniz. Çox sağ olun. Allah sizə və sizin bütün kollektivimizə sonsuz hörmət etirəmi bildirəm öz adımdan və el obamız adından inşallah. İnşallah. Çox sağ olun. Necə var ruhiyyəydi? Çox gözəl, möhtəşəm. Necə hava yarandı? Əslində sahib müəllim burada olanda necə olmalıdır ki? Doğrudan çox pozitiv. Biz sahib müəllimlə biz uşaqlıq dostuyuq demək olar. İllərin dostuyuq. Və mənim üçün də fəxarətdir ki, bax, yenə Allah ömür verdi, yenə sahib müəllimin kəndində. Bu möhtəşəm bir məclisdə, sözün əsl mənasında bizim, həmişə deyirəm, can borcumuz var bizim şəhidlərə. Və özümüzə borc bilirik. Mən sözün açığı eşidəndə, biləndə ki, belə bir məclisə dəvət edirlər. Böyük məmnuniyyətlə mən Azad müəllimlə danışdıq ki, biz mütləq orada iştirak eləməliyik. Bu gözəl günə məhsin kimi dəyərli bir gözəl sənətkarımızı dəvət edibdir. Çox şad olduq. Dəyərli olasınız. Bizim nə işimiz, missiyamız olduq ki, sahib müəllim, Azərbaycanımızın adət-ənənələrini və belə gözəl adət-ənənələrini çəkək, gənc nəsilləri ötürək. Çox sağ olun, var olasınız. Göstərək ki, bax, bizim belə toy kimi adət-ənənəmiz var. Var olsun, anamız Azərbaycan və bütün Azərbaycanımızda, müzəffər qüdrətli Azərbaycanımızda bu kimi günlər toy vüsatlı günlər olsun inşallah. Amin. Həmişə bax, belə gözəl günlərdə görüşək. Xoşbəxt olsunlar, oğullu qız olsunlar. Gələn bu zaman bizi belə oğulla söyündürsünlər. Allahdan nə arz eləyiblər, nə diləyə eləyiblər ona çatsınlar. Bax, burada oturan, buraya ürəyi döyünən insanların hamısına mən bax bu günü arzu edirəm. Deyirəm, ey Allah Teala, hamıya bu istoru qismət elə. Birinci günü. Sağ olun, mübarək olsun. Öpərim hamınıza. Ordumuz, ordumuz, vətənimiz. Sağ olsun prezidentimiz, sağ olsun biz de içində. İnşallah, Allah bizdən aksaqqal. Amına mandıq olsun, sağ olun. Ha. Sevgi ilə aranız necə? Elə mən... Eşq, məhəbbət, sevmək. Mən elə sevgi, eşq,
aleminde ölmüşüm. Hala da kabristanlıktayım. Öyle. Ben sevgi kucağında da öleceğim. Niye? Öyle seve seve de öleceğim. Hayatta. Öyle ben sevgiyle ölürüm. Öyle. Hemen. Ha? Ne danışırsan. Benim başımın şahı başımın tacı da Allah rahmet eylesin ona. Tam ondan sonra da almayacağım hiç kimi. Almayacağım. Hiç teklif edipler, deyipler evlen. Ay oğlum kızım geldim hamı göylerim günde her günde her diye ki gel seni derim balana kurban olayım. Ben eşke sadık bir kişiyim. Ben bir defa evlendim, bir defa sevgilim olup bir defa da bir defa da öleceğim kurtardık. Sağ ol sana kurban. Allah canım sağ olsun. Ben ağlarsam ben de alıştırırım. Ha? Mena... Eski ağlıya mı okşamırsan he? Ağlıyorum, marvattan ötür ağlıyorum. Balana kurban. Allah hemşe toylarda, hemşe toylar verilişini yaparsınız, görürüz sizi. Hemşe böyle verilişler yaparın. Hemşe işiniz avant olsun. Bir defa doyda gördüm elinde beçe parıydın böyle böyle. Şimdi hemen beçeden gör buralarda var mı? Yok de biz onu aparmır. Değer o kız evine giden de göster sancın oradan neyse uğramaz. O ayda olur. Doğru. Bəli, lazımdır. Lazım. Bəli, bəli, bəli. Ama uğradım tutup elimden aldılar. Elinden aldılar ha. Allah canın sağ olsun. Allah sizi de var eləsin. Sağ ol, çok minnettarım. Allah mübarek eləsin. Güzel oğlandı. Hanımınla ikisinin de müəllim olmuşam. Güzel, əla oxuyan uşaqlardır. Tərbiyədə yüksək səviyyədə. Mən bir şey arzulayıram. Gələn bu zaman Rəhim, bu o bəyin atasıdır. Rəhimin bir oğlan nəvəsi olsun, adını Mayıs qoyaq. Onun ad günündə belə yığışaq, belə təntənə ilə qeyd eləyir, siz də iştirak eləyəsiniz. İnşallah, Allah qoysun. Bir daha Allah mübarək eləsin. Siz də həmişə belə xeyirxon işlərlə məşğul olursunuz. Həmişə addımınızı atanda, özünüzə, ailənizə xeyirxah insanlar rast gəlsin, xeyirxah usta görəsiniz. Sağ olun. İnşallah, biz də toy adətən nəsin çəkirik, toylar çəkirik. Bir daha Allah mübarək eləsin, xoşbəxt olsun. Oğul evləndirmişsiniz. Oğul evləndirmişəm, nəvəmin də sünəti olubdur. 7-ci sinifdə oxuyur. O elə mənim yaxın qohum da onunla söhbət elədik. Deyim, 50-nin 50-də toyunu da eləyə bilərəm. 50-nin 50-yə. Amma əsas sünətdir. Bəli. Toya baba çata da bilər, çatmaya da bilər. Amma mən ehtimal var, 50% çataram. İnşallah. Sən hara intervyusun sən? Mən Dünya TV, Dünya Televiziyası. Bunu televizora verəcəksə. Ay, əki. Gəlin öydə yanan bir lampa, bir çıra. Gəlin lüstürdü. Gəlin, gəlin öyün yaraşığıdır. Gəlin öyün namusu, qeyrətidir. Bax, sən elə də intervyuda verərsən televizora. Elə ver, deyin ki, bu kişi deyir ki, gəlin öyün yaraşığı. Lüstürü yukarıda yani namısı gayretidir. Allah sana sağ eləsin. Mənə deyir gedi. Bugünü televizorda bakacağım, izleyeceğim. Verməsəm, mən de Sabir de intervi vermiyorum. Bir hemen arda görəcəksən. Mən görəm. Heç an eylənməzsən mənim əlimlə. Mən cinəm. Mənim əlimlə heç an yerim. Pazarının sponsorluğu ile toyumuza baktınız.